بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أعزائي المسلمونlar، hamınıza eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. İmam Nəvavi rahimehullahın 40 hadis kitabının şərhini davam edirik. 35-ci hədisin şərhi. Əbu Hüreyrə radiyallahu anh rivayət etmişdir ki, Rasulullah sallallahu aleyhi və səlləm belə buyurmuşdu: Biri-birinizə həsəd aparmayın. Biri-birinizlə rəqabət aparmayın. Biri-birinizə nifrət etməyin. Biri-birinizə arxa çevirməyin. Biriniz digərinizin alveri üstündən alver etməsin. Ey Allahın qulları, qardaş olun. Müsəlman, müsəlmanın qardaşıdır. Ona zülm etməz, onu köməksiz qoymaz, ona yalan danışmaz və onu alçaltmaz. Peyğəmbər sallallahu aleyhi və səlləm qəlbinə işarə edərək üç yerə təqva, bax, buradadır, deyə təkrar etdi. Sonra o davam edib dedi: Adamın şər əməl sahibi olması üçün öz müsəlman qardaşını alçaltması kifayət edər. Müsəlmanın qanı da, malı da, namusu da digər müsəlmana haramdır. Bu hədisi İmam Müslim öz səhihində rivayət etmişdi. Qeyd etmək lazımdır ki, İmam Müslim rahimehullahın səhihində, yəni bu hədisin orijinalında "lə yəkzibhu" ona yalan danışmaz sözü rivayət edilməyib. Bu söz İmam Nəvavinin 40 hədisini nəql etmiş ravilərin xətasıdır. Lakin bu söz də Peyğəmbər sallallahu aleyhi və səlləmin sözüdür. İmam Tirmizi rahimehullahın rivayet etdiyi hədisdə bu söz öz təsdiqini tapıb. Həmin hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdi: Müsəlman, müsəlmanın qardaşıdır. Ona xəyanət etməz, ona yalan danışmaz və onu köməksiz qoymaz. Müsəlmanın hər şeyi, namusu, malı və qanı digər müsəlmana haramdır. Peyğəmbər sallallahu aleyhi və səlləm qəlbinə işarə edərək təqva, bax, buradadır, dedi. Sonra o davam edib dedi: Adamın şər əməl sahibi olması üçün öz müsəlman qardaşını alçaltması kifayət edər. Şərh etdiyimiz hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlmanlara 5 şeyi qadağan edir. Birincisi, müsəlmana həsəd aparmaqdır. İbn Teymiyyə rahimehullah həsədə belə tərif vermişdi: Həsəd Allahın birisinə nemət verməsinə hirslənməkdir. Onun aradan qalxmasını təmənna etməsə belə. Şeyxülislam həmçinin demişdi: Həsədsiz insan olmur. Lakin alicənab və əxlaqlı olan onu gizlədir. Alçaq və əxlaqsız isə onu biruzə verir. İbn Teymi rahiməhullah demək istəyir ki, həsəd nəcib müsəlmanı nanəcib müsəlmanlardan fərqləndirir. Həsəd insanın qəlbini sərtləşdirərək onu insafsız edir ki, nəticədə o xeyirxah işlər görməkdən çəkinir. Həsədin 3 növü var. Birincisi budur ki, adam başqasının ondan üstün olduğunu qəbul etməklə onun kimi olmağı təmənna edir. Bu cür şəkildə həsəd etmək caizdir. Buna həmçinin qibtə də deyilir. İkinci növü budur ki, adam başqasına nemət verilməsini xoşlamır. Lakin bu nemətin onun əlindən alınmasını da təmənna etmir və həsədini boğmağa çalışır.
Bu xislət öz sahibinə zərər yetirməsə də, digəri ondan üstün sayılır. Üçüncü növü də budur ki, adam başqasına nemət verilməsini istəməməklə yanaşı, bu nemətin onun əlindən alınmasını da təmənna edir. Həsədin bu növü haram sayılır və bunu edən adam böyük günah qazanır. Həqiqətən də həsəd insanı günaha batıran xəbis bir xislətdir. Məhz həsəd üzündən iblis Adəm əleyhissalama səcdə etməyə təkəbbürlük göstərmiş və buna görə də kafir olmuşdu. Yeryüzündə ilk qətil hadisəsi həsəd üzündən baş vermişdi. Adəm əleyhissalamın oğlanlarından biri digərini məhz həsədi üzündən öldürmüşdü. Məhz həsədləri üzündən Yusuf əleyhissalamın qardaşları onu quyuya atmışlar. Kitab əhli də məhz həsədləri üzündən müsəlmanlara pislik etmək istəyirlər. Bu xüsusda Əl-Bəqərə surəsinin 109-cu ayəsində xəbər verilir ki, kitab əhlindən bir çoxu haqq özlərinə bəlli olduqdan sonra içlərindəki həsəd üzündən sizi imanınızdan sonra küfrə qaytarmaq istərlər. Hədisdə qadağan edilən ikinci əməl müsəlmanla rəqabət aparmaqdır. Kələh gəlmək, hilə qurmaq və aldatma yolu ilə ticarət etmək. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdu. Biri-birinizə kələh gəlmək məqsədi ilə malın qiymətini qaldırmayın. İbn Üthəymin rahimehullah bu cümləni belə izah etmişdi. Müştəriyə zərər vermək, yaxud mal satan adama xeyir vermək və ya hər ikisini etmək məqsədi ilə malın qiymətini qaldırmaq. Məsələn, adam bazarda öz malını satır, yanındakı dostu isə o malı almaq istəyən müştərinin yanında həmin mala daha çox pul təklif edir. Məqsədi də o malı almaq yox, sadəcə malın qiymətini qaldırmaq və dostunun qazancını artırmaq olur. Beləliklə də o, satıcı ilə əlbir olub, müştəriyə zərər yetirmiş olur. Yaxud müştəri ilə arasında olan ədavətə görə mala daha çox pul təklif edir ki, onu ziyana salsın. Və ya mala daha çox pul təklif etməklə özündə olan eyni malın qiymətini qaldırmaq istəyir. Ya da malın qiymətini qaldırmaqda məqsədi bu olur ki, insanlar onun barəsində filan kəs malının qiymətini qaldırır. Filan kəs sərvət sahibidir, əsl tacirdir desinlər. İbn Üseymin rahiməhullahın sözü burada tamamlanır. Hədisdə qadağan edilən üçüncü əməl müsəlmana nifrət etməkdir. Əslində, müsəlmanın özünə yox. Əgər günahı varsa, sadəcə o günaha nifrət etməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlmanlara bir-birinə nifrət etməyi qadağan edir. Qadağan etməsinin səbəbi budur ki, onlar bir-birinə nifrət etməsinlər. Bu nifrət, qəlbdə nifrət oyadan hər bir səbəbə aiddir. Yəni, özünü müsəlman sayan kəs, müsəlman qardaşına nifrət oyadan hər bir səbəbdən çəkinməlidir. Bəzi şərhçilər bu hədisi izah edərkən demişlər ki, Peyğəmbər sallallahu aleyhi və sələmin bir-birinizə nifrət etməyin sözü, bidət etməyin qadağan edilməsinə dəlalət edir. Çünki adam bidət etdikdə digərlər ona nifrət edir. Demək, sünnəyə riayət etmək müsəlmanlar arasında sevgi yaradır, onları bir-birinə qardaş edir, bidət etmək isə onları parçalayır və onları bir-birinə düşmən edir. Odur ki, Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsinə riayət edənlər, əhl-i sünnət və cəmaə, yəni sünnəyə riayət edib cəmaat olanlar,
Peyğəmbər sallallahu əleyhi və səlləmə müxalif olanlar isə əhlül bidəəti vəl furqa, yəni bidəət edib firqələrə bölünənlər adlanırlar. Hədistə qadağan edilən dördüncü əməl müsəlmana arxa çevirməkdir. Burada arxa çevirmək deyildikdə, müsəlmandan əlaqəni kəsmək, ona salam verməmək və onu tərk etmək qəsd edilir. Başqa bir hədistə, Rasulullah sallallahu aleyhi və səlləm bu əməlin haram olduğunu bildirib buyurur. Heç bir müsəlmana üç gündən artıq müsəlman qardaşı ilə küsülü qalması, qarşı-qarşıya gəldikdə bunun ondan üst çevirməsi, onun da bundan üst çevirməsi halal deyildir. Onların ən xeyirlisi salamı birinci verib sözə başlayanıdır. Digər bir hədisdə, Rasulullah sallallahu aleyhi və səlləm müsəlman qardaşı ilə barışmaq istəməyən və küsülü halda öləcək müsəlmanları təhdid edib buyurur. Əgər onlar küsülü halda ölərsə, cənnətdə əsla bir yerdə olmazlar. Yenə bir hədisdə o demişdi, heç bir müsəlmana üç gündən artıq başqa bir müsəlmanla əlaqəni kəsmək halal olmaz. Hər kim üç gündən artıq müsəlman qardaşı ilə küsülü qalar və belə halda ölərsə, cəhənnəm oduna girər. Hədistə qadağan edilən beşinci əməl, müsəlmanın alveri üstündən alver etməkdir. Gəlin buna dair bir misal çəkək ki, bu qadağa bizə aydın olsun. İki müsəlman, satıcı və müştəri, öz aralarında bir malın qiymətini razılaşdırarkən, hələ razılığa gəlməmişdən əvvəl, başqa birisi, üçüncü bir adam kənardan müdaxilə edib, müştəriyə eyni malı daha ucuz qiymətə satdığını deməklə, həmin malı ondan almamağı təklif edir. Bu da, qardaşın alveri üstündən alver etmək deməkdir. Sonra hədisin davamında Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, Ey Allahın qulları, qardaş olun! Bu cümlə iki mənadan birini ifadə edə bilər. Hər ikisi də səhihdir. Birincisi budur ki, bu, əmr yox, xəbər mənasında işlənib. Yəni, ey Allahın qulları, əgər bir-birinizə həsəd etməsəniz, bir-birinizlə rəqabət aparmasanız, bir-birinizə nifrət etməsəniz, bir-birinizə arxa çevirməsəniz və biriniz digərinin alveri üstündən alver etməsə, qardaş olacaqsınız. İkinci mənası da budur ki, bu yaramaz əməllərdən uzaq durun ki, qardaş olasınız. Bu mənaların hər ikisi səhih sayılır. Sonra hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlman müsəlmanın qardaşıdır deyir. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözündən aydın başa düşülür ki, qardaş olmaq üçün mömin olmaq gərəkdir. Vacibdir. Əlbəttə ki, yalnız möminlər bir-birlərinə qardaşdılar. Bu xüsusda Əl-Hücurat surəsinin 10-cu ayəsində deyilir, möminlər həqiqətən də qardaşdılar. Həmçinin Ən-Nisa surəsinin 144-cü ayəsində belə buyurulur, Ey iman gətirənlər, möminləri qoyub, kafirləri özünüzə dost tutmayın. Həmçinin Əl-Furqan surəsinin 27-ci, 28-ci və 29-cu ayələrində belə buyurulur. Qiyamət günü zalim kimsə barmaqlarını dişləyərək deyəcək. Kaş, mən Peyğəmbərin yolunu tutub gedəydim. Vay halıma, kaş, filan kəslə dost olmayaydım. Çünki haq mənə çatdıqdan sonra o məni ondan uzaqlaşdırdı. Həmçinin, Əl-Müminun surəsinin 101-ci ayəsində deyilir, Sur üfürüləcəyi gün, onların aralarında qohumluq əlaqəsi olmayacaq və onlar bir-birindən hal-əhval da tutmayacaqlar. Həmçinin, Əl-Mücadilə surəsinin
22-ci ayəsində buyurulur: Allaha və axirət gününə iman gətirən elə bir toplum görə bilməzsən ki, onlar Allaha və onun rəsuluna düşmən olanlarla dostluq etsinlər. Bunlar onların ataları, oğulları, qardaşları, qohum-əqrəbaları olsalar belə. Bu ayələrdən aydın başa düşülür ki, qardaşlıq yalnız iman qardaşlığıdır. Burada qardaşlıq deyildikdə, Allah rizasını qazanmaq üçün qurulan qardaşlıq qəst edilir. Qeyd edək ki, bu qardaşlıq ən əzəmətli qardaşlıq hesab edilir. Nə çox özlərini mömin sayanlar var ki, mömin qardaşlarının haqlarını layiqincə ödəmirlər. Belələri necə əsl mömin sayıla bilər? Halbuki Peyğəmbər sallallahu əleyhi və səlləm demişdi: Sən möminlərin bir-birinə mərhəmət göstərməkdə, bir-birini sevməkdə və bir-birinə can yandırmaqda bir bədən kimi olduğunu görürsən. Belə ki, bədənin bir əzasına xəstəlik üz verdikdə, bütün bədən yuxusuzluqdan və qızdırmadan əziyyət çəkir. Başqa bir hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm: Möminlər bir bina kimidirlər, bir-birini dəstəkləyirlər, demiş, sonra da barmaqlarını bir-birinə keçirmişdi. Şərh etdiyimiz hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm müsəlmanın müsəlman üzərində olan haqlarından bəzilərini sadalayır. Peyğəmbər sallallahu əleyhi və səlləmin bu hədisdə sadaladığı haqlar həqiqətən də əzəmətli haqlardır. Müsəlman müsəlmana zülm etməməli, onu köməksiz qoymamalı, ona yalan danışmamalı və onu alçaltmamalıdır. Zülm haqqında 24-cü hədisin şərhində ətraflı danışmışıq. Müsəlmanı köməksiz qoymaq isə o deməkdir ki, müsəlmana kömək etmək vacib olduğu məqamda, üstəlik buna imkan olduğu halda, ona kömək etmək onun haqqıdır. Xüsusilə də məzluma kömək etmək müsəlmanın öhdəsinə düşən ən böyük haqlardan biridir. Bu xüsusda varid olmuş hədisdə Rasulullah sallallahu əleyhi və səlləm səhabələrinə: İstər zalım, istərsə məzlum olsun, din qardaşınıza kömək edin, deyə buyurur. Səhabələr ondan: Ya Rasulullah, məzluma kömək etməyi başa düşdük. Bəs zalıma necə köməkdir? Deyə soruşduqda Peyğəmbər sallallahu əleyhi və səlləm onlara belə buyurur: Əlindən tutub saxlamaqla. Sonra şərh etdiyimiz hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm yalan danışmağa qadağan edir. Yalan danışmaq həqiqətən də böyük günahdır. Yalan söz insanı cəhənnəmə aparır. Bu haqda əvvəlki hədislərin şərhində ətraflı danışmışıq. Bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm qəlbinə işarə edərək: Təqva bax buradadır, deyir. Rasulullah sallallahu əleyhi və səlləmin belə deməsi dəlildir ki, təqvanın yeri qəlbdir. Bu xüsusda Əl-Həc surəsinin 32-ci ayəsində belə buyurulur: Hər kim Allahın ayələrinə hörmət etsə, bilsin ki, bu qəlblərin təqvasındandır. Ayə açıq aydın dəlalət edir ki, təqva qəlbdə yerləşir. Təqvanın mənası, onun tərifi və fəziləti barədə artıq 18-ci hədisi şərh edərkən ətraflı danışmışıq. Peyğəmbər sallallahu əleyhi və səlləm müsəlmanlara təqvalı olmağı, yəni Allahdan qorxmağı xatırladır ki, onlar sadalanan yaramaz xislətlərdən uzaq dursunlar. Çünki insanlar məhz təqva sayəsində bir-birindən üstün sayılırlar. Bu xüsusda da Əl-Hucurat surəsinin 13-cü ayəsində belə buyurulur: Şübhəsiz ki, Allah yanında ən hörmətli olanınız Allahdan ən çox qorxanınızdır. Rasulullah sallallahu əleyhi və səlləmin hədisindəki bu sözündən bizə aydın olur ki, əgər qəlb
düzələrsə, əməllər də düzələr. Yəni, qəlb təqvalı olarsa, Allahdan qorxarsa, bütün bədən üzvləri düzələr. Peyğəmbər sallallahu aleyhi və səlləmin əli ilə qəlbinə işarə etməsində də hikmət var. Belə ki, bəzən adamın əli ilə işarə edərək dediyi söz daha çox təsirli olur. Hərçənd, Peyğəmbər sallallahu aleyhi və səlləm təqva qəlbdədir deyə bilərdi. Lakin o, qəlbinə işarə edir ki, dediyi söz daha təsirli olsun. Burada Peyğəmbər sallallahu aleyhi və səlləm demək istəyir ki, əgər adamın qəlbində Allah qorxusu olarsa, onun zahiri əməlləri də düzələr. Heç bir müsəlmana pislik etməz, xüsusən də onun canına, malına və namusuna toxunmaz. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözündən aydın olur ki, insanın zahiri əməli onun qəlbinin necəliyindən xəbər verir. Bu söz, günah işlər görən və qəlbim təmizdir deyən adamların yanlış fikirdə olduqlarını göstərir. Onların yanlış fikirdə olduqlarını ispat etmək çox asandır. Deyirsən ki, əgər qəlbində Allah qorxusu olsa, dediyin kimi qəlbin təmiz olsa, əməllərin də təmiz olar. Heç eşitmisinizmi ki, haram işlər görən adama filan kəs təmiz adamdır desinlər. Əlbəttə ki, xeyr. Demək, haram işlər görən və asili edən adam qəlbinin təmiz olduğunu iddia etsə də, onun zahiri əməlləri qəlbinin xarab olduğunu göstərir. Sonra Peyğəmbər sallallahu aleyhi və sələm davam edib buyurur ki, adamın şər əməl sahibi olması üçün öz müsəlman qardaşını alçaltması kifayət edər. Yəni, günah qazanması üçün ona həqarət etməsi yetər. Bir müsəlmanın kasıb və ya savadsız olduğuna görə ona həqarət etmək həqiqətən də böyük günahdır. Ola bilsin ki, həqarət edilən kimsə həqarət edən kimsədən üstün sayılsın. Necə ki, Əl-Hücurat surəsinin 11-ci ayəsində buyurulur, Ey iman gətirənlər! Bir toplum digərini məsxərəyə qoymasın. Ola bilər ki, bunlar onlardan daha yaxşı olsunlar. Qadınlar da qadınları lağa qoymasınlar. Ola bilər ki, bunlar onlardan daha yaxşı olsunlar. Həmçinin hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, Ola bilsin ki, saçları dağınıq, üst başı toz torpaq içində olan, özünün də izar və ridasından, yəni bədəninin yuxarı və aşağı hissəsini örtən libasından başqa bir geyimi olmayan, insanların dəyər vermədiyi bir kasıb, Allahın adı ilə ona yalvarsın, Allah da ona istədiyini versin. Sonra şərh etdiyimiz hədisdə deyilir ki, müsəlmanın qanı da, malı da, namusu da digər müsəlmana haramdır. Bu da Peyğəmbər sallallahu aleyhi və sələmin İslam ümmətinə olan ən mühim vəsiyyətlərindəndir. Peyğəmbər sallallahu aleyhi və sələm vida həccində müsəlmanlara vəsiyyət edərkən belə buyurmuşdu. Həqiqətən sizin qanınız, malınız və namusunuz bu şəhərinizdə, bu ayınızda və bu gününüzdə haram olduğu kimi bir-birinizə haramdır. Peyğəmbər sallallahu aleyhi və sələm demək istəyir ki, müsəlmanın, digər müsəlmanın qanını tökməsi, malına və ya namusuna təcavüz etməsi haramdır. Xüsusilə qeyd edək ki, namus deyildikdə təkcə namus qəst edilmir. Yəni, müsəlmanın ismətinə toxunmaq, ona şər yaxmaq, onun qeybətini etmək, ona böhtan atmaq və s. Bu kimi günahlar da haramdır. Subhanək Allahümə və bihəmdik, əşhədu əllə iləhə illə ənd, əstəğfiruka və atubu iləyik.